burada da kol çekin. Burada? Hı hı. Böyle. Tebrikler, tebrikler. İnşallah sizinle bir de bir aydan sonra görüşürük. Gelirsiniz bura ve nikahınızı resmileştiririk. Necə yani bir aydan sonra? Bəli, bir aydan sonra. Hanım, axı mən hərbiçiyəm, cəbhəyə getməliyim. Olmazmı ki, elə məsələni indi yerində həll eləyəsiniz? Qaydalar cavan oğlan, hamı üçün eynidir. Qanun qızım sizə bir ayı ona görə verir ki, gedəsiz elə, yaxşı-yaxşı fikirləşirsiniz, düşünəsiniz, götür-qoy eləyəsiniz, yoxsa... Hanım, qaydalar elə onları pozmaq üçündür. Bax, bu artıq şeydir. Sizi başa düşürəm. İncinməyin, amma bu bir aydan tez düzələn iş deyil. Yaxşı, bəs onda mən neyiniyim? Bəsdir də, Ələkbər. Deyirlər, bir aya deməli, bir aya. Yaxşı, xanım. Bizim işimiz bitdi. Bəli. Biz gedirik, amma bir aydan sonra buradayıq. Gəl. Yaxşı. Axı, mən yaxşı, siz deyən olsun. Gəl. Bir ay deyirsiniz, deməli, bir ay. Sağ olun. Sağ olun. İnşallah demək lazımdır. Məni də belə də bilir. Axı, o bizim qızımızın tayı deyil ki. Amma mənə qulaq asmadınız. Ey, buyur. Bugün toy günüdür. Amma bəy hələ yoxdur. Bilmirəm bu acından önlərdən nə vaxtdan bəy oldular. Bəy, yox bir fındıq. Haradır o? Haradır? Xocalda vətəni qoruyur. Vətən buradır. Bura, bura, bura. Bakıdır vətən. Onun toy olan yeridir. Zarafat deyil. Bir anam adam çağırmışam. Mən bilmirəm, qız evliyəm yoxsa oğlan evi. Tədarik görmək lazımdır. Bunun əti var. Balığı var, ikrası var. Oğlan evi barmaq barmağa vurmuyor. Bir qəpiləyə də çıxmıyım. Ay kişi, niyə belə əsəbləşirsən? Axı onun kimi var? Özün bilirsən ki, atası, böyük qardaşı döyüşlərdə şəhid olublar. Bir ağ bir çay anası var, bir də əli uşaqlı gəlinləri. Ondansa atasını, qardaşını qoruyaydı, gəlib etsə olmasa bir əl ayaq verirdilər, bir toya tədarik edərdilər. Yaxşı da, ay kişi, yaxşı. Onlar mərd, möhkəm ailədir. Sən Allah, gör nə danışırsan. Nə danışıram? Nə danışacam? Mən sənə neçə dəfə demişəm? Neçə dəfə demişəm ki, yumurtanı bərk bişirmə. Bərk şeyi mənim mədəm həzm eləmir. Rusların elə belə aylıq təlimi deyil. Görürsünüz aralarında nə qədər ermənilər var? Özə formalarından da bilinir ki, hamısı 366-cı heyətindən deyil. Sağda erməni könülləri, solda. Bax, Ermənistandan gələn nayoniklərdə deyəsən. Arzu. Texnikanın, məzanını, qüvvənin dəqiq sayı lazımdır. Artıq 2 rota əsgər, 5-ə yaxın müxtəlif texniki görmüşəm. Elə bir ucdan da gəlirlər. Hava yormuş yavaşalar. Gəl bu dağdan bir neçə bəliyə aparaq ştaba. Olsun, bugün axşam toyunda axı Bakıya getməliyik. Yox. Bizə Rus sabiti lazım. Niyə? Çünki bu onların davası deyil. Biraz içirsək, hər şey asıb deyəcək. O iş qaldı toya. Deyəsən, toy Bakıda yox. Axşam burada olacaq. Görürsən, yürə, görürsən. Görürsən, necə hazırlaşırlar. Hə?
Allah köməyimiz olsun. Yaxşı, gəlini qaçırmağın vaxtı çatdı. Yura, sən mənimlə. Arzu, sən burada qalırsan. Və bizi daim nişanda saxlayırsan. Plandan kənar bir şey olsa, ikimizi də rastxoda bıraxıb aradan çıxırsan. Rəfiqə, mən uşaqlarla qızlara ateş açmıram. Artıq danışma. Bu əmrdir. Çoxdular. Hamısına gücümüz çatmaz. Yallah. Yallah. А тебе друзей тут писать в соседний огород. Зорки у вас, гора нормально? Я. А мы видим, гора, адам шиян, да он ейлан бы таком был. О, шиян лерчун дейдем, су ичен лерчун дейдем. Сават. Эмелиаты сах самолет кутарды. Гайдан кими фитилли юри командирин тойна баки. Ха, командир? Ay can, ay can. Toy, toy, toy. İlhamım, kəs, kəs, kəs. Tut qardaşın qolundan, bərk, bərk. Gəl, yarım. Davay. Ateş sivirliyiz, davay. Püsuşi, malçıq uzə. Alo, kimdir? Бутыркин на связи. Oza, kim vı zvonite na moj domaşni nomer? Vy что? Не понимаете, что делаете? Ваши там в Ходжалах украли одного нашего офицера. Нехорошо поступаете. Надо бы положить на место. Что вы говорите? Кого украли? Слушайте, не звоните на мой домашний телефон. Это очень, очень опасно. Особенно сейчас. Негоже без пяти минут президенту так бояться своего же народа. Короче, любезнейший. Времени в обрез. Этого нашего офицера надо убрать с поля боя немедленно. А как его убрать? А как им кверху? Ваши проблемы. Кто насорил, тот и должен убирать. Кстати, хозяин вам передавал большой привет. Эки мен севмисен, а? Деда, ну, ла, бир зенгели. Хайшин. Деда, рэттула ятымна. Мен же был. Йох, был. Yox, bu. Hə, yaxşı bu. Bu daha gözəldir. Gözəl. Bağışlayın, biz bunu seçdik. Amma çox heyf ki, kataloqda onun yumşaqlığını, rahatlığını hiss eləmək olmuş. Buna görə narahat olmur, xanım. Bizdə bütün dəstləri, matrasları eynidir. Əgər yumşaqlığına görə deyirsinizsə, mən həmin bu matrası indi sizə göstərə bilərəm. Sağ olun. Gəl, göstərəm. Gözəl. Təmiz durumdan sıxılır. Razılaşdıq, üç həftəyə gətirirlər. Mən bəyəndim. Mən də. Hı? Deyirəm, bəlkə bunu sınaqdan keçirək. Gözəl. Yəni, bir baxaq, görək. Nədir, necədir, yəni.
Ev. Ha, yəni məsləhət sizin de özünüz baxın. Biz yalnız uşaq olardık. Təşəkkür. Çox sağ olun. İndi nə qədər istəyirsən zəng elə. Zəngilərim mənim lazım deyil. Gəl, görəm. Komandir, görəsən, Rus qulağına pul verərlər, ha? Yox, brət, Rus qulağı sarı olur. Naxadı biləcəklər ki, erməni qulağıdır. Sənə sonra üçün pul lazımdırsa, öz qulağını kəsib sata bilərsən. Baxın, oxşuyur ki. Bəs dişərən nədir? Burada dururuq. Arzu, posta de ki, bizi. Gel, sen çıkak. Tamam Həsən dayı. Salam, salam. Tamam mı Həsən? Salam, salam. Həsinə xala, necəsin? Yaxşı ol, valla yaxşı olasın. Xeyir ol, bu qoyun zadı nədir? Dildən mehribanın xeyir işladı ola xəbərimiz olmaz ha. Yox, ay qadanalım, yox. Bilirsən, dünən Gülbahar bizim mehribana deyib ki, sabah saat 9-da, yəni bu gün. Ağdamdan bizə ordu gəlir, bizi xilas eləməyə. Elə onları gözləyirdənə burada qadan al. Ordu elə kəndə çatan kimi inşallah bunu qurban kəsəcək. Allah. Siz də iştirak eləyərsiniz. Allah qabul edir. Gedək məscidə. Mən hələ də başa düşə bilmirəm ki, Ermənilər Malbəylini nətər aldılar? Onların bu qədər gücü yox idi. Ya biz bunların laf ovcunun içindəyik. Son üç gündür ki, rasiya ilə elə heç Sumqayıtın qısası, Xocalının alınması barədə danışırlar. Sonra da növbə Şüşəyə ilə Laçınındır. Bu nədir? Şuşa alınmaz qaladır. Şuşanı əsrlər boyu heç kim ala bilməyib. Amma Xocalı... Şah, deməli, axşam siz toyda napravaq samova, daragova, gostya. Əlbəttə, etə yavaş proşu, mənim bacım Anjela xanımla birlikdə, kənişinə. Aha. Da što vy? Da ne, nikakih çuşek. Da, vse budet naši. Я долго буду приходить в себе. Нижайший поклон. Нижайший поклон Анжеле ханум. Bugün mənim toyumdur, amma bəy elə yoxdur. Başa düşürəm, vətən, filan, beş məkan, amma ana, bu vətən elə mənə qalmışdı. Hamının yanında bir ağır oldum. Niyə elə danışırsan? Günelim, belə danışma. Sən gərək fəxr eləyəsən ki, sənin nişanın indi Qarabağdadır, torpaqlarımızı qoruyur. O ki, qaldı padruqalarına, onlara fikir vermə. Sən ürəyinə qulaq as, qızım, ürəyinə. O səni aldatmaz. Elə ürəyim gedər deyən ona. Deyir, nişanlı məşədən əvvəl məni qorumalıydı. Düzdür, Я прошел весь аван. Знаешь, сколько духов я положил вот этими вот руками? Хорошо, хорошо, хорошо. Ты лучше расскажи нам, зачем вы там так развернулись, а? У вас что, незапланированная дискотека, что ли, а? Ты че, бля, меня за суку, что ли, держишь? Да я таких, как ты в Афгане, семерых на один штык нож насаживал. Вали! Олег, ты что, мужик, творишь? Это же моя рука, блин, нахрен. Все. Я не буду с тобой говорить. Пшел вон. Я вызову товарища капитана. Ну, давай с нами. Расскажи все по порядку. Батя, я все расскажу. Они хотят захватить Ходжалинский аэропорт. В ночь с 25 на 26 будет крупномасштабная операция.
Deməli, bu axşam. Azərçin mimar raport. Они должны перевозить оружие и людей. Им нужно захватить еще несколько городов. А без Ходжалов нельзя. Сложно без Ходжалов. Ой, блин, куда вы меня тащите? Bizi təcil yollayın Bakıya. Biz burada hər şeyi araşdırarıq. Amma baxın, sadəçilər buradadır. Bir dənə güllə atsanız, ikincisini özünüzə vurun. Elə başınız daha qalxıyar. Bəy, axı. Zəhir, oy, bəy, dərd bəy. Hər şeyi çeydim, arzuma qoydum. Daha nə soruşursan? Bu sadəçilər burada olola. Mən belə rüşkə gedə bilmərəm. Yolla dedim sənə. Deyədi, bu bir təxribatdır. Göndərin Bakıya, özümüz araşdırarıq. Nə bilim, hansısa müşahidəçilər var, nə var orada? Deyir, ateş açmaq olmaz. Yəqin ermənilər də ateş açmazlar. Baş dövlət deyil. Gəl! Cənab kapitan, əmrinizlə tutaq 17-ci otağı atıb bağladıq. İndi gedin, geri gətirin. Göndərəm Bakıya. Axır, komandir, sən özün... Əmri eşitdiniz. Yerinə yetirin. Oldu, komandir. Oldu. Sən gedirsən Bakıya, özünü də pararsın. Komandir, sən nə edirsin, komandir? Mən deyirəm ki, mən özüm gözlərimlə görürəm. Onlar hücuma hazırlaşırlar, komandir. Bu axşam olacaq, ya sabah səhər olacaq, bilirəm. Amma 100% hücum olacaq. Rus zabiti də bunu təsdiqlədi də. Deyirsə, mən indi öz gözlərimə inanmayım. Yox, inanma! Müşahidə etsinəsə, nə zarafat gəlməsin. Başa düş, onlara bizim neft lazımdır, neft. Neftə görə, onlar Azərbaycanın sözünü deyəcəklər. Azərbaycanın... Tərəfində duracaqlar. Komandir, onlar üçün nə fərqi var nefti kimdən aldılar? Bizdən ya ermənilərdən? Nə fərqi var, hə? Boş qaldı erməniləri, Allah-Allah gedirlər elə. Xanım, belə getsə, Bakıya biz yox, meyidimiz qalma çıxacaq. Səni bilmirəm. Mənim meyidim toydan çıxacaq. Sən uşaq deyilsin. Sən gələk bu işlərə nəzarət edəyəsən. Mən də olamsa, buna qara rəhdi gətirmişsən. Mən yəs hazırlaşıram, günəlimin toyudur. Deməli, nə rəhdi olmalıdır? Ağ, qaz, mən ağ kostüm giyməliyəm. Bu başqa məsələ var. Əsl Avropa. Əsr Avropa mədəniyyətidir. Zadəcanlığın nümunəsidir. Napoleon, Dvukportdur. Bax, oğlum, gör, xoşuna gəlir. Bu kostüm görürsən də, iki dənədir, ikisi də Dvukportdur daha. Bu kostümü birinci Bakıda mən geyinəcəm. Bilirsən, xaricdə bu çox dəbdədə, ha? Apar o kostümları evə, gəlib geyinərəm. Dayan, dayan. Bir dəqiqə. Nə basıb bağlayırdın ki, hər şey hazırdır? Bastırma belə gəldi, çiyət belə getdi, sveyşət belə getdi, hə? Mənə anladırsınız, mənə düzgün informasiya vermirsiniz. Yığılmışsınız başıma, qan içənlər. Elə bilirsiniz ki, məndən sonra siz çox böyük, böyük həyat görəcəksiniz, firavan yaşayacaqsınız, hə? Başa düş, kebap bastırmadan olmalıdır. Bu vacib məsələdir. Ay, Asil Yasimiş, düzdür. Əslində elə mən də... Əşi, nəyi mənə izah edəcəksən? Onlar bu saat götürüb çiğ əti taxacaqlar şişə, döndürəcəklər rezinə. Yalancısız, sən də, onlar da yalancıdır. Bu koca üzüyüdür, babamdan yadigar qalıb. Babama da onun müəllimi xocası verib bu üzüyü. Verib, amma taxmağa izin verməyib, iradəsini möhkəmləndirib. Xoca bizdədirsə, deməli, xocalı da biz ilk bala. Sənə anan qurban olsun.
İstəyirəm bu üzüyü gəlinim gün elə hədiyə eləyəsən. Ay ana. Toyun mübarək olsun bala. Ağ günlü olasan. Sağ ol qurbanım. Oğullu uşaqlı olasan. Hə Mehdi bura gəl. Tut bunu. Bax bu üzük xoca üzüyüdür. Bakıda bu üzüyü verərsən Günel xalaya. Yadından çıxmaz. Ha birdən yolda itirərsən evimizi yıxarsan. Bələşpərəmi. Ölərəm. Amma üzüyü itirmərəm. Nənə səni dilinə qurban. Kişi sən kişi. Ya Allah. Salam əleyküm. Salam əleyküm. Sağ ol komandir. Təbrik edirəm qardaş. Sağ ol. Çox sağ ol. Sultan ana gözün aydın olsun. Sağ ol ay bala. Subaylarınızdan görəsiniz. Təbrik edirəm. Xoşbaxt olsunlar. Oğullu qızlı olsunlar. Qoy. Bu qalxın sədir domşuyur. Neydi? Nədərsən? Yura, açaralı dedi. Sağ ol. Diqqətən mənim qızım. Ha qardaş. Bir də təbrik edirəm səni. Sağ ol komandir. Çox sağ ol. Xoşbaxt olasan. Bu lazımdır. Yox, yox, bir dəqiqə qulaq as. Bu əmirdir. Tabi olmalısan. Bunu bütün heyət yığıb sənin üçün. Sağ ol. Uşaqlar toya gedə bilməsələr də dedilər, heç olmasa belə iştirak eləsinlər. Bax, şüda sən bugün bəysən, geri tersin olan da öyle Allah amanında, narahat olma. Çatanda xəbər eləyin, ha? Oldu, sağ ol, komandir. Sağ ol. Komandir, bəlkə mən... Yaxşı, daha olma deyilsən ki, gel, gel. Yaxşı, sağ ol, hayal edin. Sağ ol. Allah köməyiniz olsun. Elə bizim də. Sür позиция. Аллах. Вот основные звенья, которые нужно будет реквизировать в первую очередь. Это клуб, в котором расположены казармы отряда самообороны и дома турков-мескитинцев. Они из дерева и будут гореть, как спички. Это вызовет панику. Полицейское управление, почта, ДОТы и ДЗОТы на дороге Степанакерт-Аскеран и в аэропорту, а также другие координаты, расположенные на этой карте. Подготовиться и корректировать прицельный огонь. Снаряды беречь. И, блядь, запомнили навсегда. Хорошая артподготовка — это беспрепятственный вход в город и малое количество потерь. Товарищ майор, многие наши командиры и солдаты не могут пользоваться и читать карты. Блин. Ну, среди вас есть кто-то, кто хорошо знает Ходжалы? Прапорщик Самвель из вашего полка. Архитектор Степанакерти есть? Володя Степанян. Ну так выпишите их. И пусть сделают реальный макет, хоть залог. По макету с домами и улицами, я надеюсь, все поймут. Наступать будем ночью. Чтобы враг не смог нахер поднять вертолетов и другие авиации. Мне жопа посреди операции не нужна. На БМПшках будут мои люди. Они свою работу знают и выполнят ее отлично. А остальное уж за вами. Читайте нахер карту. Время угих санвецин. Айс жаманагиц. Воч михокич тогель. Крагель, спанель, мортель. Исазик нере тогва хенам вар. Уриш джугериц пахченгнам баку. Дургр дурарек. Азадик мир хогере. Abri artsa! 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 Covid, Ağdamdan nə xəbər var? Eşdim dinən camata demirsən ki, Ağdamdan ordu gələcək bu günə? Mənə nə deyiblər, mən də onu demişəm də. Vardılar, barmaqlarına doluyurlar. De, televizorda gündə bar-bar bağırırlar ki, Bakıdan Xocalıya ərzaq karvanları gəlir. Hanı, gəlib çıxıb? Gəlməyib. Bir də necə gəlsin, he? Yollar hamısı bağlanıb. Bilmirəm, kimi anladırlar. Uzatma. Ağdamdan ordu gələcək söhbəti nə məsələdir? Ağdamdan, ştabdan dəfələrlə mənə zəng eləyib üstü örtülü deyiblər ki, gəlirik, gözləyin. Axırıncı dəfə dünən dedilər. Demək, boş şeydir. Yaxşı, mən qayıdıram aeroporta. Nəyəsə, bir ciddi iş olsa, məndən əlaqə saxla. Yaxşı mı? Yaxşı.
Sağ ol kızım. Sağ olun. Salam. Cavit necəsən? Təzə nə xəbər var? Yaxşıyam, qoçaq qız. Sən necəsən? Yenə də mənə qoçaq qız deyirsən. Qoçaq kişi olar. Qız isə incə. Yaxşısı budur, bir şəhət xəbər ver. Derdin ağdamdan ordu gələcək. Nə oldu? Gələr inşallah, gələr. Ay Allah, nə qəşəy maşın. Axı, mən sənə dedim ki, mənim dostum Artırın oğlu Seyran Ərəkdir. Vış çoxlandı. Amma yox, dayanmadı. Ay, sevgi belə, məhəbbət belə, filan beşbənkan. İndi də gec deyil. Gec deyil. Amma yox, gecdir, gec. Görüm sənin ələkbərin güllüyə gəlsin. O səni sevsəydi, sənin yanında olardı. Görən kimdir? Necəsiniz? Salam. Salam Əzəz. Sağ olun, çocuğlar. Sağ olun, Fatma xala. Xoşbəxt olsunlar. Sağ olun, xoş gəlmişsiniz. Evimizə gəlin gəlir, sıralıyıb telin gəlir. Əsaliyyə dansambulumuzun çıxışına baktı. Dura. Saxla maşını. Saxla. Ver qalaq, özlərim almış. Görsən yürü. Görəm, komandir. Bəlkə bizimkilərdir, Ağdamdan gələn ordu. Ax, orada bizim postumuz olmalıydı. Yox. O təpəyə texnika erməni kəndinin ora cübdən qalxa bilər. Ağdamdan ora yol yoxdur. Sür yürü, geri qayırıq. Ay, bala, indi necə olacaq? Hayoğun fiyanı keç gətirmir. Axı, niyə bütün bəlaları mənim ailəmin başına gəlməlidir? Ay, yazıq qızın nə günahı var axı. Hə, necə idi? Yumşaq idi? Kim? Hə, qəşəng idi, xoşumuza gəldi. Alırıq. Nə qədər beh verməliyəm? Demək, 1000 manat. Mən. Buyurun. Allah xeyir versin. Deməli, siz dediniz ki, 3 həftəyə gətirirəm, hə? Bəli. 3 həftə, nə vaxta düşür? Bağışlayın. Bağışlayın. Olmadığınız müddətdə. Mən vəziyyəti gözəl bildim. De görüm, Ağdamdan bizə ordu gəlməliydi. Nə xəbər? Hələ təsdiqlənməyib. Amma Şuşanın komendantı Rəhim bəy deyib ki, Xocalıya bir daş atsalar, Stepanakert havayı soracaq. Onlar soğurmağı yaxşı bilirlər. 6 ay diyalvarıq ki, bizə texnika verin. Texnikaya qarşı silah verin. Kimə deyirsən? Soğurun da denə. Gözlüyürsüz axırımıza çıxalar ondan sonra. Yaxşı. Tanka ağır texnikaya qarşı nəsə var? Heç nəyimiz yoxdur, kapitan. Allah köməyində olsun. Daha nə qaldı ki, başımıza gəlməsin. Bizdən nə yaran qalma, yaşay oğul. Gedin sizə qurban olun, gedin. Mamıçka, nə qayrı? Sənə qurban olun. Odan, ha? Narahat olma, hər şeyə qalmaq olun. Allah sizi qorusun. Allah'a emanət olun, ay bala. Gəlin, əvvəlcə gedək poçta. Mən Bakı'nla danışmalıyım. Gerək qıza deyim ki, toya gələ bilməyəcəm. Hı? İstəyirsiniz deyilə birbaşa gedək işte bak. Yo, yo, gedək. Poçta gedək. Əlbəttə poçta gedək. Axı, biz bugün Mehriban xanımı görməmişik. Hələ ona görə demirəm. Edirəm tez bazar olsun, həm də zəng gəlib ştaba məruzə eləsin. Hədə, sən də bir telegram yollayarsan. Mehriban olar. Bəs, dələ, Mehriban olar. Salam bacım.
Ələkbər, salam. Sağ ol. Nə gözəl kostümün var. Nə əcəb sənin. Çoxdan da görünmürsən. Bilirsən, məndən arxada yura gəlir. Onun kostümü mənim kostümümdən də qəşəkdir. Gülbar buradadır. Necəsən? Nə gözəl kostümün var. Can, bir tanə sənin üçün giymişəm. Hə? Elə deyirsin, səndən qabaq gələn Ələkbər də kostümünü mənə həsr eləyib. Özləri gündə 100 dəfə zəng eləyib, deyirlər ki, gəlirik. Mən də cəmaatı yığıram başıma. Deyirəm, gözünüz aydın olsun, ay cəmaat. Nəhayət yiyəmiz tapıldı. Amma nə gələn var, nə gedən. Hə, vallahi soy olmuşam, biabır olmuşam mən. Bir dəqiqə. Hə, Gülba var, nə oldu? Nömrəmdir. Ələkbər. Hə? Bəs bugün sənin toyun döylü. Hə. Bəs niyə getməmsən? Elə gedə bilmədim deyə başı ilə danışmalıyam da. Bəs toy olmayacaq? Bilirsən, Gülbar, bu uzun söhb. Gülbar, sən mənim başı ilə calaşdır. Calaşdırıram da. Al, çağırır. Zövqün həmişə əli olub. Bunları yəqin özün almışsan, hə? Çünki hərbçi maaşına belə bahalı pal-paltar almaq mümkün deyil. Heç bütün ömrü boyu işləyib qaragündə saxladığı pula da ala bilməz. Niyə ala bilməz? Sən ona fikir vermə. Əsas odur ki, xoşbəxtsən. Qaldır, axı niyə qaldırmırsan, hə? Qaldır, balam, qaldır. Bir dəyək. Qulaq var. Bax, ata atamın dili elənirdi. İncimi, başqa, haqqı vardı. Mən bir saat geçəlik sən reyxin ələ gəlib çıxmıyım. Niyə belə deyirsən? Sən axı bilirsən o Qarabağdadır. Gələr birazdan. Allah kərimdir. Heç kim cavab vermir. Deyirəm, heç kim cavab vermir. Alo, alo, danışın. Alo, Ələkbər. Bugün Bakıda Ələkbərin toyuna getməliydiniz. Nə oldu? Yura. Xocalıdakı toya qalası olduq. Xocalıda kimin toy olacaq ki? Mən gedirəm komandirin yanına, siz məni ya burada, ya da gələr çayxanda gözün gəlir. Yaxşı. Xocalının dörd tərəfində ağır texnikadan. Bunlar əsasən Almabağı, Ballıca, Mehdikənd, Noragöh, bir də Əsgəran tərəfdən demək olar tamamilə müasirə alınmışıq. Onda bizim bir yolumuz var ki, milləti Fərrux dağı istiqaməti ilə Cinli kəndindən keçirək. Komandir. Sən niyə qayıtdın? Sən bugün başıda olmalıydın. Komandir, məruz edirəm, komandir. Fərrux dağ istiqamətindəki mövqeyimiz artıq ermənilərin əllərindədir. Hey, buradır, sən ağlayırsan. Sən heç bilirsən kimə ərə gedirsən, hə? Xalqımızın igid oğluna. Hə? Bu gündə o, öz toy günündə də görürsən, əlində silah düşmənə qarşı vuruşur. Öz də məndən xahiş edədi ki, qızımızı toy məclisinə şəxsən özün apararsan. Ata, bəlkə... Əlbəttə, başa düşürəm. Ələkbər əlbəttə burada olmalıydı, amma özü belə istədi. Bilirsən, bir də ki, mənə dedi ki, onu zada toy evinə də özün şəxsən qapıdan çıxararsan. Deyil, Ayaz dayı, sizin qeyrətiniz, vətənpərvərliyiniz mənim yolumu sizin qapıdan saldı. Qızım dedi ki, sən Günelin yanında olanda mən düşmənə qarşı daha rahat vuruşuram.
narahatı. Bəlkə toyu təxirə salaq, hə? Ələkbərdən çox narahatam. Mən toyu təxirə sala bilmərəm. Cəmaatın içində biabır olaraq. O səviyyədəki adamlar çağırmışam, bir dəqiqənin içində məni dəftərdən silərlər. Sizə mən hər şey eləmişəm. Zaksa kimi ayağınızın altına gətirmişim. Elə bər də gəl bir cəhənnəmə gəlsin, görə gəlsin. Allah bilir, bu saat ermənilərlə oturub çərağı içir. Sən də orada oturanda mısfırını sallayıb oturma. Yaxşı qızım, keç oturun yerində. Keç. Mən orada oturmayacağım. Yaxşı zətli eləmə, keç oturun. İlk oturmayacağım. Aşı, bir dəqiqə qulaq as. Qara bazardır. Bir tərəfdən əsgərlərimiz pozisiyada olmalıdır. Əla. Özdə nə qədər çox olsalar, o qədər yaxşıdır. Amma bir tərəfdən, əhalinin çıxartmaqda məhz əsgərlərimiz iştirak eləməlidir. Çünki onların müdafiəyə daha çox ehtiyacı var. Döyüşçülərimizi cəmaatın müdafiəsinə göndərsək, pozisiyaları qorumaq mümkün olmayacaq, bunu da bilin. Ehtimalları bir qırağa qoyub, real vəziyyətə baxmalıyıq. Ən çox əsker qüvvəsi haradadır? Özünü müdafiə batalyonunda. Əgər hücum olacaqsa, qoy onlar əhalinin müdafiəsi üçün dəstələr ayırsın. Yoxsa hərə öz ailəsi və qonşusaq da düşünsə, dərəbəylik olar. Əlif, düzdür, bizim sayımız çoxdur. Amma qoruduğumuz pozisiyalar da çoxdur. İndi bir məsələ də var da. Bakıdan həmişə deyirlər ki, Ağdamdan sizə kömək gələcək. Bəlkə doğrudan da gələcək. Ağdamdan ordu gəlməsi daha çox şayiədir. Günortadan, Stepanakertdən çıxan BMP-lər Xocalının yüksəkliklərini tutub korrektorovk edirlər. Onu da yaddan çıxarmayın ki, ağır texnikaya qarşı bizim demək olar ki, heç bir silahımız yoxdur. Avtomatla, plamiyotla BMP-yə qarşı heç nə eləmək olmaz. Bunu ki, biz bildik. Aydındır. Hər şey aydındır. Deməli belə, hücum olarsa əhalinin şəhərdən çıxış planı. Qarqar çayından Bakı, Yerevan, qaz borusu boyu Şelli Ağdama. Deməli, tamada qardaş, belə deyəcək. Deməli, bizim bəyimiz hələ gəlib çıxmıyor. Salam. Qarabağda vuruşur. Hər biçidir, hər biçidir. Məlim, bəysiz də toy olar. Olar, əlbəttə olar. Bu dünyada hər şey olar. Bilirsən, biri vuruşur, biri də ki, toy eləyir. Narahat olmayayım. Siz deyən məsləhətdir, müəllim. Sən çalışırsan, deməli, bəyin haqqında çox danışırsan ki, belə qəhrəmandır, Qarabağda vuruşur, bir neçə kəndin azad olunmasında iştirak edir, igiddir, belədir, özün belə quraşdırdır da. Doğrudan da belə, da, adam üstə Allah var. Siz narahat olmayın. Bəy olmasa da, necə lazımdır? Biz onu qeyd edəcəyik. Sən ki, xoşbəxt olsunlar, müəllim, xoşbəxt olsunlar. Sən də mənə bəy haqqında biraz danışırsan. Ondan sonra məni çağırırsan, mən özüm gəlirəm. Sizin? Bəs bəyin ata-anası? Mənəm. Qız evi də mənəm, oğlan evi də mənəm. Burada bir ad yadda qalmalıdır. Ayaz. Ayaz. Başa düşdü? Oldu. Bir davam. Oldu. Gəldim, gəldim, Anjela xanım, gəldim. Kül atabaşı var. Aha. Bəy yoxdur, gəlini aparıb oturdum yanında. Bir bəy cəhədədir. Maygülü, mənim oxsayrı. Belə varır adamın da köpəkədi cəhədə olar. 100% narkomandır. Evet. Uyub qalıb, uyub qalıb arda sən. Bir də ki, bunlar bir iki saatdan sonra heç bəy də lazım olmayacaq. Belə gətsəm, axşamın özündə var. Boğul edeyim, boğul. Yoldan gəlirəm. A,
adamla gələn ordunun yolunu gözləyirdik. Gəlmədilər. Gəlsəydilər, gələrdilər. Gəlmədilər. Səbrilə kişi, gələrlər Allah qoysa, inşallah gələrlər. Mehriban haradadır? Yəqin işdə olar da, hələ gəlmir. Hay Allah, deyəsən hücuma başladılar. Çingiz, motora nəzarət elə sönməsin. Baş üstəri. Bahar, daxili zənglərə bax. Baş üstəri. Elxan, bəli. Ağdamın ştabına çıx. Ya. Mən də Şuşanı yığıram. Qocalıya bir güllə atsalar, Stepana girdi, yer üzündən siləcəklər. Hər tərəfli hücuma keçiblər, qəbul! Bütün rəhbərliyi bir yerdə ştabda yığılıb. Bir komplek rasiyalar da var, bizi eşitməlidirlər. Ağdamın ştabı ilə əlaqə yarada bilmirəm. Onda Ağdamın rabitə rəisini çalışdır. Keşində vicdanla dayanmış Şamyan rayon prokurorluğun məsul işçisi hörmətli Artur müəllimin və oğlu Zeynəb qardaş bizi yəqin çıxıblar. Qoy tapım, özüm sizi yığaram. Rəis, Aqilin dəstəsindən hikmətdir. Bir Stepana kər tərəfdən ağır texnikanın səsi gəlir. Adamın susadı çatmır. Mən getdim hikmətin yanına. Dayan, dayan, getmə! Adamdan arifdir. Bir dur. Qaranquş, qaranquş, keçidirsiniz, qəbul. Rəhbər yaradır. Niyə cavab vermir? Tez buradan çıxırıq. Motoru söndürün.
Mən hələ qayıdacağam. Danışdığımız üçün Elyar. Oldu. Qoyma, adam atəş düşəcək, yaxşı? Yaxşı. İcazə verin, Rəhman müəllim. Sizə qulluq eləmək mənim üçün böyük şərəfdir, Rəhman müəllim. Acela xanım, sizə nə qulluq? Spasibo, Rəhman. Niyə səsə? Rəhman müəllim, oğlum Beyrək, mən Xozofiyyəm. Bildi qalıb qutarmağa, imtihanları verib qutaran kimi düz əlindən tutub, aparıram Qarabağ, cəhbiyyə. Bağ mənim qızımın nişanlısı Ələkbər Zabitdir. Orada Qarabağda ən vacib əməliyyatlarda iştirak edir. Əlbəttə ondan olmasaydı, bəlkə də Bakının adı çölüm olardı, Bakınakı. Sizin səlahiyyətdə xidmətləriniz də böyük. Mən şəxsən sizə fəxr edəcəm. Bütün ailəmiz fəxr edir, el fəxr edir. Bu gün iştirak edirsiniz. Mənim qızımın toyudur. Bəy burada yoxdur. Amma sizin burada iştirak eləməyiniz mənim üçün, mənim ailəm üçün, bizim nəslimiz üçün şərəfdir, Rəhman müəllim. İndi nə olacaq, ayam? Nə edəyimiz? Evdən çıxmayayım, gizlənim. Mən sizin dalınıza gələcəm. Getmə! Qoymayacağım. Getməyəcək sən, qoymaram. Ana. Atam da, böyük qardaşım da bu müharibədə şəhid oldular. Ana. Qoymaram sonuncu balam öldürsünlər. Toy görməyəm balamı. Getmə. Getmə. Mən qayıtacağım. Mən ölməyə yox. Getmə. Öldürməyə gedirəm. Getmə. Getmə oğul. Mərhaba. Gəlsənə üzükləri ilə indidən taxaq, hə? Nigahı gözləmədən. Hə? Bəs nigahda? Gör nigaha nə qədər var. Çıxar düzüyü ver mənə. Çıxar düzüyü ver mənə. Götür bunu. İndi üzüklərimizi bir də dəyişirik. Bir daha çıxartmam oradan. Səni sevirəm. Mən də. Deyilənlərə o qədər inanmıyım. Ay, provokasiyadır. Oradakı vəziyyəti özüm nəzarət edirəm. Deyilənlərə inanmıyım, provokasiyadır. Sağ ol, sağ ol, Rəhman müəllim. Rəhman müəllim. Mən özüm dünən Xocalıdaydım. Bax, mən həmişə demişəm. İndi də deyirəm, qoy hamı eşitsin. Əgər Xocalının başından bir tük düşsə, mən özüm başıma bir güllə çıxacağam. Nasıl olur Rəhman müəllim, Allah eləməz. Bunu ermənilər də çox gözəl bilir. Bəli. Ona görə də qorxurlar məndən it kimi. Çox sağ olun Rəhman müəllim, bunlar olur.
ekspason, iki ekspason. Taliyası etfor, gişeri jamı da sörgüsü tedo. Petervari kısan ve tedo. Sum gayeti vreji hama. Tüz olun, tüz olun! Ana, vətən deyirik. Mən də sizə vətən deyirəm. Rodina, mat zaviyor. Rəhman müəllim zaviyor. Vətən məni yetişdirib bu yerlərə yolladı. Bu torpağa qurban deyib Allaha mismarladı. Qalxın ayağa verirdi, qalxın ayağa. Bu, durun ayağa deyirəm sizə. Qarnağa qarşıq. Bu əziz gündə də biz Qarabağı unutmuruq. Qarabağ bizim ürəyimizdir. Oradan Qarabağ haqqında bir gürültülü əskər marşı çalın. Çal aşıq, çal! Za Rəhman müəllimu, za Rodinu, yallı oynamağa gedirik. Periyot da Rəhman Я сосун. Мы здесь столкнулись с азарской армией. Пришли за Başını da alnınıza qoyub hara qaçırsınız? Ay oğraçlar, bir qeyrət! Tez! Hamınız qaçın pozisiyalara, tez! Mən!
ətrafında kömək gəlmir. Düşmən əsgərləri nə deyir? Neçə gələcək? Komandir, Erməni mətəbləri, hazır olun. Mən deyirdim axı, bunlar üstümüzə gələcək. İki nə RPG olsaydı. Döşa! Komandir, dərləs postunu vurublar. 50-yə yaxın aləm mühasirədə qalıb, çıxa bilmirlər. Təcil kömək lazımdır. Neçə gəlirik? Biraz gözləsinlər. Oldu. Nazım uşaqlar hazırla, çıxılır. Komandir, aeroportu qoyub gələ bilmərik. Bupaq aeroport, hər şeydən əvvəl daşı betondur. Dərələzdəşlərsə canlı insan, sənin kimi, mənim kimi adam. Onda icazə verməni qalım, mənə iki nəfər əsgər bəsdir. Deməli qalırlar. Şahin, Əbülfət, bir də Məsəti. Qalanları məndən dərələzə, tez olun. Komandir, inşallah ya Xocalıda, ya da cənnətdə görüşək. Hazır olun! Bütün əsgərlərə silah və qumbara paylanılsın. Silah hamıya çatmır. Komandir, yanına gəl. Идем все ровно, бля. Колонну не сбивать. Всем отставить мандраж. После Колькиного артобстрела здесь ни одной живой суки не должно быть. Мироворнер Чекпа. Nişanalar, uşaqlar, güllələri qoruyuruq. Yalnız Adinos üçün. Arxayın ol. Ermənilər gəlir. Mühasirə almaq istəyirlər. Geri çəkilir. Thank you.
çalış. Ardan çıxmamıq, tez, tez, tez. Tez, tez, tez. Qarabülbül, Qarabülbül, Qartalam, Qartalam, qəbul, ermənilər Xocalıya gedib, bizə dəstək lazımdır. Qaranquş, Qaranquş, Qartalam, Qartalam, qəbul, ermənilər Xocalıya gedib, hələ kimi ermənilər qaptırıb. Qarabülbül, Qarabülbül, Qartalam, Qartalam. Nə oldu, nə xəbər var? Hələ şey işini cavab vermir. Sən davam elə, kimisə tapmalısan, mütləq kömək gəlməlidir. Qarabülbül, Qartalam. Kurt lazımdı. Zubatla! Bilirəm ki, məni sevirsən. Bəs sizin orada xalaxal oynadınız. Tez olun, gəlinlər! Köməyə gələn olmayacaq. Özümüzük! Oğul, qadan alım. Görürəm burada komandir sənsən. Mənim də yerimi göstər. Saqqal indi yeridir. Qaç millətin yanına! Ha, biz ona çıxmamışıq, hə? Bizim özümüzü oğluyurlar. Oğul, qadan alım. Bu tüfənglə mən həmişə millətin qeyrətini qorumuşam. Otur içəri! Yaxşı, keç ona. Qeyrətimizi arxadan qorum. Oldu komandir! Qaranquş, mən Qartalam. Cavab ver, təcili gəlmək lazımdır. Qarabülbül, heç nəyimiz yoxdur. Bircə karandaş atanımız qalır. Hələ ki, mövqeylərimizi qoruyuruq. Qarabülbül, cavab ver. Komandir, bura bax! Sən davam edəcək. Azərbaycanski soldat. Qartalam, Qartalam. Cavab ver. Vyxadidi izdavayci. Səhətlərim abrata v Baku. Сопротивление бесполезно. Сдавайтесь. Всем гарантирую жизнь. Хам эмрим ишсин. Эхмедов. Мен. Мен Эхмедовдан чыкканым эрмэнлерин каршысына. Сиз да онларды yalnız başından nişan alırsınız. Bu vaxt əllərimi saldım yerə, onda ateş açırsınız. Başın xarab olur. Otur yerində. Tez. Günəli səs-küyünə rahat eləyir. Səs-küy yox. Onun vəziyyəti hamımız başa düşür. Amma belə də bir yavrıçılıq olar. Bir də beynamız adam imiş. Bundan sonra yüzünə də baxma onun. Sən aranı qızışdırma. Özləri bilərlər. Günəli baş ağrıyır sadəcə. Görmürsən, musiqiyə də o qədər səs veriblər. Elə bil dünyanın axırıdır. Qızlar, mən tək qalmaq istəyirəm. Kızım, seni görüp kışmak olasam. Yeah, yeah. Сука, делаешь? Я же сказал без моего приказа не стрелять. Сама, сачь солон. Хорошо, я хорошо лажу. Что он говорит там? Я что-то не расслышал.
Diqqətlə əllərimə baxın. Əllərimi salan kimi hamı 30-un aşağı. Plerden gelirler üstümüze. Birazdan buranın taşında şusta kalmayacak. Yura, sen Mehriban'ı da götür. Camiat arka kapıdan çıkardın. Ve sen Elekber. Gelirler. Gel dolun camiatı çıkardın. Sen kumbaraları götür kaçma ehlinin başına. Küçüğe dardı. Birinci bempeni saklasan kalanlar yerleyebilmeyecek. İnşallah Allah'ın kümehliğinden vah bularız. Oldu komandir. He aksakal. Ne diyorsun meydanda kimiz kaldık? Kepeneyler seni narahat edemir ki. He? Əsri basma dolan gəl. Harbülbül, kartala, kartala, melek mevkiler saklayalım. Halk emrimi dinlatayım. Biz artık Ermeni teknikasının hedefindeyiz. Onların karşısına çıkmaya hiçbir kurbanımız yok.
Kömək də gəlməyəcək. Mən şüşə cavab verdin ələrdəm. Təcili buranı tərk eləməliyik. Üç nəfər qabaqda kolonanı prikrivat eləyirsiniz. Yaralılara kömək eləyin. Hərəkətə başlayın. У меня оружие заклинило нахрен! Тащите сюда пулемет, блин! Заткните эту точку! Давай, давай, быстрее, бля! Sən qoruduğun vətəndir. Bundan sonra bu vətəni səndən heç kim ala bilməz. Oğlum bizi de götür. Ne oldu, alırsınız ya, yok. Kızı? Yok, kırmızı. Gelirler, öpüşürler gelirler, öpüşürler gelirler. Bir tane çorap da alırlar. Hele bir evleri, eşileri yoktur mu? Haberiniz var sizin, yedinci defa değinizi değişirsiniz. Atalar elemezler birlikte, deyir yedi defa ölç, bir defa biç. Bilsin, bunlar yakışırdı. Ama şalvarı biraz büyük değindi. Dükkanın yanında dərzi var. Verərsiz yığdırar. Yox, ehtiyac yoxdur. Evi də mən kiçildərəm. Şkaf kimi oturacaq eyni. Ayaz. Toyu bitirmək lazımdır, vaxtdır. Tama deyir, deyir, qoy son sözü desin. Günəlin halı yaxşı deyil. Götürəcəm atı, apaq körpü tərəfə, tez ol. Mən sən tək qoya bilmərəm. Tək niyə qoysun, Küldəyər? Məni qardaşlarım mən bir yerdəyəm. Tez ol.
Qarabağ, Şuşa, Bakı, hər biriniz cavab verin də. Ay oğraşda, gözünüz aydınlasın Xocalı getdi. Ay heç olmasa dəstəyi qaldırın deyin ki, yaxşı oldu Xocalı aldılar. Məncə bilin mənə eşidirsiniz. Kiminsə sağ qalmağını istəyirsiniz, gec olmasa şəhirli yolunda millətin qabağına çıxır. Ay oğraşda, ay bir qeydətlər. Hüssüzün sıfatınıza, Ağdam'da, Şuşa'da belə gedəcək. Motoru ben seni söndürürəm. Bundan sonra Xocalı Azərbaycanca yox. Ermənicə çağırarsın. Nahaq yerə qayıtdın. Səni tək necə qoyaydım? Qoya bilmərəm ki, səni əsir götürsünlər. Mən hər şeyi başa düşürəm. Artıq uşaq deyiləm. Bağışla mənə, Mehriban. Uşaqlarımız yaxşı anı ola bilərdi. Cəld olun, cəld olun. Cəmaat tez edin, ay cəmaat. Körpünün altında gəlsin, ay cəmaat. Cəld ol. Körpünün altına gəl, körpünün altına. Bir sən ağlıma nə gəldi? Nə? Gəl toyumuzu Xocalı eləyə, hə? Əla fikirdir. Doğru.
oradan. Elə atam da onu deyir də. Bilmirsən oradakı vəziyyəti. Nə var ya Xocalıda? Orada inəklərin, toyuqların, palçığın içində. Bir də atam ömründə razı olmaz. Amma Xocalı tək mənim vətənim deyil. Elə atanın da vətənim. Düzdür, Bakı gözəl. Amma doğma yurt ayrı şeydir. Doğma yurt. Elə kəfən üçün də, kəfən üçün də hamı öz doğma yurdunu seçir. Sasınca, var ses ha? Ana şartlamam. Şartlamam, şartlamam. Ana karo, karo, yes bekorem, lüsumem. Bekor, kez rasetsi, lüsumem. Meng, medetu meng. Ende gorzer volta. Adami kosmet, inçka, inçka. Lüsumem, lava, kezek sasu. Sürgem yes kızım, yes yürümem yes kızım, yes yürümem yes kızım, ima sürgem yes kızım. Ana sasınca iç lavım ana. Ana şu tarakçı sasınca. Karo karo. Ara garagaya da kraketsi. Ara lüsumes beter ugarkek. Yes ima kaduhich martkants vertsnum galisem. Ekor kez masetsi. Spasek ap merjan galisem. Təcil adamları kesirmək lazımdır o tərəfə. Oradan da sürətlə şəlliyə. Bu vilis qaydan da mütləq qoşunla qaydacaq. Bəs arxadan gələnlər? Ha, vallahi onları qıracaqlar. Qaydıram onları qarşılayam. Bəs komandir? Get. Yaqdan da, ya da cənnətdə görüşərik. Qalxın, qalxın, qalxın gidelim. Qalxın, keçək. Qalxın. Qalxın. Əylim. Fatima xala, narahat olma, git yat. Heç onu biz tək qoyarıq. Evdə də demişik, nə qədər lazımdır oturacaq yanında. Çox sağ ol, qızım. Amma dərdim təkcə Günel deyil axı. Ələkbərdən də yaman narahatam. Yəqin ki, başında bir bəla var. Nə var? Heç gözləməzdim ondan. Nədir? Yoxsa bütün Qarabağı Ələkbərə tapşırıblar, xəbərimiz yoxdur. Toyda o boyda adamlar, bosslar, bir sözünə qaymaqlar. Elə bilirsiniz, onları Qarabağ Ələkbərdən az maraqlandırır. O de, dillərindən Qarabağ düşmürdü. Ələkbər gələcək. Sabah səhər mənim yanımda olacaq. Mən onun həyat yoldaşıyam. Ürəyim məni aldatmır. İnşallah, qızım. Tək sən deyən olsun. Get əynini dəyiş, çalış biraz yatasan, yaxşı? Əynimi dəyişməyəcəm, Əkbəri gözləyəcəm. Sabah səhər onu bax, belə qarşılayacaq. Ələkbər! Ana! Boynuna qurban olum mən! Yavaş, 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 yavaş! Nə olur sənə, yaralanmısan? Bir, ya, yüngür şey. Sənə də vurdular, ayaman, ayaman! Mən necə başır ələkbər! Qalın lan ardınca! Ayşanlar! Sağ olun, necəsiniz? Sağ olun. Sağ olun,
narahatım, hər şey yaxşı olacaq. Narahatım, anamı götürürsüz. Anamı götürürsüz. Allah şükür salamatsınız, narahatım. Bir dəqiqə. Qulaqas, birinci kolonu götürəndə ermənilər bizi gördülər. Qısa atışmadan sonra qaçdılar çatıra. Mənə elə gəlir ki, onlar qüvvət toplayıb qayıtacaqlar. Ya bə niyə sağ buraxdınız onları? Gəlin belə eləyək. Əvvəlcə özümüz yedib yoxlayaq. Görsək ki, sakitçilikdir, sonra da qalan cəmadı gəlib aparaq da. Yaxşı, onlar tələsmək lazımdır. Hava qaçılar. Heç kim yoxdur. Hə, onda tez gedək cəmat gətirək. Getdik. Ay cəmat, axırıncı gücünüzü toplayın. Durun buradan bu yol keçək. Hər şey yaxşı olsa, inşallah birazdan Şəlliyə çatarıq. Yaralılara, qocalara, uşaqlara kömək eləyin. Durun, qurban olun, sizə durun gedin. Durun. Yavaş yavaş durun gedin. Gəl anam, gəl. Kömək elə uşağa. Yalnız ermənilərə ataş açsa da baba ataş açacaq. Aydındır. Nə oldu komandir? Gelin, gelin. Ay bacı gel. Kömeyel ana. Gitmek lazım. Qədinlər dəyişirlər. Vaxt bilməm var. Mən səni burada tək qoyub gedə bilmərəm. Yox, ənə içmər, yox. Ayana qurban olum, ayana. Qaç, ayana yalvarırım, qaç!
Gördün də Seyranı. O cür gözəl, mərifətli, canlara dəyən oğlandan heç adam imtina eləyə. İri gözləri ilə adamı lap yiyirdi. Hə, gördüm. Səni də yiyib deyəsən. Lap sümüklərim qalıb. Birincisi, o mənə göz qaş eləmirdi. O toy boyunca bütün fikri zikir ancaq cinəlin yanında. Dayan. Şəhər üzərinə hücuma keçmişdir. Nəticədə aeroport dağıdılmış, evlər yandırılmışdır. Yaralananlar vardır. İlkin məlumata görə iki sakin həlak olmuşdur. Şəhərin müdafiəçiləri və milli ordunun bölmələri düşmən basqınının qarşısını alır. Onun saysız hesabsız hücumlarını dəf edə bilirlər. Hazırda vəziyyət yenə də gərgindir. Dedim sənə, ona heç bir şey olmaz. Deməli, Ələkbər nə yaralıların, nə də ölənlərin sırasında deyil. Axı, dedilər, yalnız iki nəfər həlak olub, öz də dinç sakinlər arasında. Hərbiçilər yox. Nişanlımın heç burnudur qanamız. Yaxşı xəbəri yumaq lazımdır. Al, bir dəfə içsən, dünya dağılmaz. İstəmirəm. Ay qız götür. Belə tez ötüb keçəcək ki. Bir də görəcəksən ki, uçub gəldim düz sənin yanına. Göydən düşəcəm düz sənin ovcunun içinə. Heç elə deməyəcəm. Mübahisə də eləməyəcəm. Baxıb sənə məftun olacam gözəlliyinə. Sən də baxıb mənə fəxr edəcəksən qəhrəmanımla. Nə olur? Günəl, yaxşı xəbər yoxdur. Nə?
Bağışlayın Xocalını. Ömrünüzün axırına qədər. Ömrünüzün axırına qədər. Hamınızın boğazınızı qədər. Ələkbər! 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 Xocalıdan Ələkbər Abbası da burada olmalıdır. Rütbəsi də var. Kim? Ələkbər Abbası. Ələkbər Abbasov? Leytinan. Bəli. Onu birinci düşürdülər ki. Necə birinci düşürdülər? Bütün yaralılar bizim yanımızdan keçdi. Amma onların içində Ələkbər Abbasov yox idi. Yox idi. Biz hamımız gördük. Ha, yox idi. Anladım bacım. Onu birinci düşürdü. O de oradan. Çok sağ ol. Ələkbər. Ələkbər. Elvida, tənha ulduzum. Sensiz səma, anasız oldum. Soyuq heçdə sənə ev oldum. Sən onun nəysən, bacı? O mənim ərim. Ələkbər Abbasov Xocalı qəhrəmanı. Bizim hamımızın fəxri idi. Onu da götürün, bacı. Barmağındaydı. Bir də şəhərlərinizdirsə. Füzuli! Mehdini bura gətir. Bu Mehdidir. Ələkbərin qardaşı oğlu. Onların bütün nəslindən bir uşaq sağ çıxıb. Qoruyun onu. Gələcəyimizdir. Məni bağışlayın, mən getməliyəm. Mehdi. Mən Günəl. Mən səni tanıyıram. Biz səni toyva gələdik. Amma gələ bilmədik. Bunu nənəm toyunuza hədiyyə elədi. Bu, Xocadır. Səndə qalmalıdır. İndi sənsən Xocalı. Əlvida, tənha ulduzum. Sənsiz işıq, mənasız oldum. Soyuq səma, sənsiz sadə oldu. Yolda qaldı mənim gözüm. Yolda qaldı qəmli gözüm. Soyuq evim istili gözləyir, qar yağır. Qarabağ, Qarabağ.